Yaxın əyləşin, Biraz TV efirdədir, getdik! Muğam televiziya müsabiqəsinin qalibi Kamilə Nəbiyeva gəlir. İnsan gərək doğulanda istedadlı olur. Muğam sənəti elə bir sənətdir ki, yəni çox qəliz sənətdir də. O gün mənim üçün həmişə deyirəm ki, bütün müsahibələrimdə demişəm ki, Muğam mənim üçün bir dəryadır. Qarşılayın, Samirə Əliyeva gəlir, buyursun. Bura gəlişimi çoxdandır gözləyirdim ki, mənə də qismət olsun, gəlim Biraz TV-də biraz söhbət edəyim. Bizim tamaşaçılara sənətimizi sevdirməyimizdə siz radio və televiziyaların əməyi danılmazdır. Biraz TV bu axşam saat 22-də.